2020-ci il başlar-başlamaz hər kəsin canına bir vəlvələ düşdü. Bu qorxunun adı isə koronavirusdur. Sözə gedən virusdan bir növ qorunmaq üçün isə müxtəlif yerlərdə dezinfeksiya işləri başlanılıb. Tədbirlər profilaktik məqsədlə insanların daha çox təməsdə olduğu stansiya və qatarlarda aparılacaq. Ümumdünya Səhiyyə Təşkilatının, eləcə də Səhiyyə Nazirliyinin koronavirusla bağlı açıqlamasında bildirilir ki, virusun sürətlə yayılmasının əsas səbəbi onun yüksək virulentliyi və patogenliyi, yoluxma mexanizmin hava damcı, təmas yolu ilə olması, insanların virusa qarşı yüksək həssaslığıdır. Dezinfeksiya tədbirləri ay ərzində 2 dəfə yerinə yetiriləcək. Dezinfeksiya işləri ilk olaraq Nərimanov elektrik deposunun qatarında başlanılıb, gün ərzində isə müntəzəm olaraq digər vaqonlarda da sözü gedən proses davamlı şəkildə davam eləyəcək. Onda qeyd edək ki, dezinfeksiya işləri həmçində gecə növbəsində də təşkil eləyəcək. Bakı Metropolitinin mətbuat xidməti Bəxtiyar Məmmədov bildirib ki, tədbirlər insanların daha çox təməsdə olduğu stansiya və qatarlarda aparılacaq. Onun sözlərinə görə sərnişin axınının intensivliyi, sıxlığı, müntəzəm təmas şəraiti, təbii ventilasiyanın qeyri-intensivliyi, günəş şüalarının daxil olmaması metropolitendə ehtiyat tədbirlərinin gücləndirilməsini tələb eləyir. Bəxtiyar Məmmədov qeyd edib ki, bundan savayı sərnişinlərin daha çox təmasda olduğu eskalator sürahisi, giriş-çıxış qapıları və əllə toxunula biləcək digər sətlər hər gün bir neçə dəfə dezinfeksiya olunacaq. Onu xüsusi qeyd etməliyəm ki, Bakı metropolitenində dezinfeksiya işləri müntəzəm aparılan bir prosesdir. Çünki bu metropoliten bilirsiniz ki, yeraltı nəqliyyat növüdür. Burada dezinfeksiya, dezinseksiya və deradizasiya işləri il ərzində bir dəfə olmaqla mütləq şəkildə aparılmalıdır. Bunu təlimat tələbləri mütləq şəkildə tələb edir. Lakin bundan əlavə müvafiq monitorinqlər aparılır, yoxlamalar aparılır və şəraitə uyğun olaraq lazım olarsa dezinfeksiyanın növü seçilərək yenə tətbiq olunur. Ümumiyyətlə, metropolitendə sanitar gigiyenik normalara əməl olunması xüsusi diqqət mərkəzindədir. Çünki bu ilk növbədə hər bir sərnişimimizin sağlamlığı deməkdir. Bakı metropolitenin qapalı səhmdar cəmiyyətinin sərnişinlərini metropolitendə sanitar gigiyenik normaların tələblərinə riayət etməyə, bu məsələlərdə fəal mövqə tutmağa dəvət eləyir. Yeyinti, qida məhsullarının, kulinariya məhsullarının, xüsusən də saqqızın yerə, əllə təmas olunan yerlərə yapışdırılması, atılması tövsiyə olunmur. Çünki bilirsiniz ki, bu məhsulların hamısı fəal virus daşıyıcısıdır və bununla mübarizədə sərnişinlərimizin rolu xüsusi qeyd olunmalıdır. Bəxtiyar Məmmədov əlavə eləyib ki, ölkəmiz üçün sosial əhəmiyyəti nəzərə alınaraq koronavirusla bağlı Bakı metropoliteni, qapalı səhmdar cəmiyyətinin fəal ictimai mövqə tutması əsassız deyil. Çünki metro paytaxtın əsas ictimai nəqliyyat növlərindən biridir. Koronavirusla bağlı tədbirlərimiz müvafiq təlimat göstərişləri olana qədər, yəni bu virusla bağlı səngimə olana qədər profilaktik tədbirlər davamlı şəkildə aparılacaq. Bakı metropolitenin qapalı səhmdar cəmiyyətinin sağlamlıq, əməyin təşkili və ətraf mühitin mühafizəsi şöbəsinin gigiyen üzrə həkimi Gülər Hümbətova deyib ki, Bakı metropolitenində sanitar gigiyenik norma və qaydaların tələblərinin yerinə yetirilməsi xüsusi diqqət yetirilir. Belə ki, qatarlarda, stansiyalarda, şaxtalarda, tunellərdə, tikili və qurğularda, istismar və tikinti obyektlərində həm dezinfeksiya işləri, həm deratizasiya işləri və profilaktik məqsədlə dezinfeksiya tədbirləri müntəzəm surətdə həyata keçirilir. Gördüyümüz işlərə daim nəzarətdə saxlayırıq və ehtiyac olarsa, əks, belə deyək, epidemik vəziyyət tələb edərsə, həmin bu tədbirlərin yenidən təkrarlanması da xüsusi diqqətdə saxlanılır. Onun sözlərinə görə, bu tədbirlər zamanı yeraltı şəraitdə istifadəsi məqsədə uyğun hesab olunan dərman vasitələrdən istifadə olunur. Bu dərman maddələrinin həm insan orqanizminə, həm də ətraf mühitə zərərli təsirinin olmamasına xüsusilə diqqət yetirilir. Bundan əlavə, xüsusi ixtisaslaşmış mikro iqlim laboratoriyası tərəfindən ən müasir ölçmə cihazları ilə stansiyalarda, qatarlarda, tunellərdə, stansiyalardakı xidməti otaqlarda mikro iqlim şəraitinin belə deyək də, ölçülməsi gündəlik olaraq həyata keçirilir. Qeyd edim ki, görülən bu tədbirlərin hamısı metrodan istifadə edən sərnişinlərimizin, Bakı şəhərinin qonaqlarının
belə deyək, metrodan tam rahat, sağlam və təhlükəsiz şəraitdə daşınmasına xidmət etməklə bərabər, eyni zamanda metropoliten işçilərinin də sağlam və təhlükəsiz əmək şəraitində çalışmasına xidmət edir. Virusla bağlı səngimə olana qədər profilaktik tədbirlər davamlı şəkildə aparılacaq.